Bir daha salam verir və istərdik ki, qeyd edim ki, 9-cu olan bu məkanda artıq biz 9-cu festivalın günündəyik ki, biz Sabirabaddayıq. Rekord göstərici iştirakçı sayına görə Naxçıvanda qeyd alım 7992. Mən istəyirəm nə qədər hamımız buradayıq, biz selfie edək. Bizim peşəkar fotoqraf hamımız şəklini çəksin. Rica edirəm əziz Sabirabadlılar. Əllərimizi qaldıraq, rica edirik. Bütün arxadakı dostlar, hamı bir yerdə bizi peşəkar olaraq. Bütün əlləri qaldırın yuxarı. Təşəkkür edirik dostlar və biz istərdik rəsmi çıxışlara yer alaq. Çıxış üçün biz istərdik səhnəyə dəvət edək. Sabirabaddonun icra başçısı Siraqəddin Jabbarovu. Bu festivalın Sabirabadda olmasında rayon icra hakimiyyətində çox böyük dəstək oldu. Təşkilat işlərdə bu gözəl məkanın bizə təqdim olunmasında biz də təbii ki, onlara təşəkkürümüzü bildiririk. Çox sağ olun söz verdiyinizə görə. Bugün bu tədbir, bu mərasim Əmək Əhalinin Sosial Müdafiəsi Naziri yanında Dövlət Məşğulluq Xidmətinin İdarə heyətinin təşkil elədiyi bir tədbirdir. Bu, bəlkə də Sabirabad üçün, bu region üçün, Milmuğan İqtisadi rayonu üçün ən vacib tədbirlərdən biridir. Belə ki, burada əsas məqsəd əmək bazarında tənzimləmənin aparılması, hansı peşələrə daha çox önəm verilməsi, bizim gələcəyimizin hansı peşələrlə bağlı olması, yeniyetmələrin və gənclərin İxtisas seçimində böyük bir dəstəyə olacağı bir tədbirdir və biz də məharətlə öz imkanlarımız daxilində bu tədbirin təşkilində eyni zamanda Sabirabadlıların bəhrələnməsində maksimum istifadə edəcəyik. Bugünkü tədbirdə Dövlət Məşğulluq Xidmətinin İdarə Heyəti Sədrinin mavini, hörmətli Ülvi Abbas Quliyev iştirak eləyir. Yəqin o da öz ürək sözlərini Sabirabadlılarla bölüşdürəcək və qeyd elədiyim kimi bu tədbirin bəhrəsini gələcəkdə bugün orta məktəb, ümumi təhsil alan balalarımız, eyni zamanda gənclərimiz çox məharətlə bəhrələnəcəklər. Və peşə təhsili bizim üçün ən vacib sahələrdən biridir. Adicə su sistemləri idarəsinə mütləq hidrotexnik və yaxud da elektrik ixtisası olmayanların işə qəbulu bir mənalı dayandırılıb. Digər sahələr eyni qayda ilə. Biz həmişə peşə təhsilinə nisbətən aşağı gözlə baxmışıq, belə götürək barmaq arası baxmışıq. Ancaq bizim üçün ən vacib məsələlərdən biri məhz peşə təhsilidir. Bizim Sabirabadlıların ali təhsilləri də, yəni dövlət qulluğunda işləyənləri də, o ali təhsil tələb edən vəzifələrdə çalışanları da, eyni zamanda da peşə təhsilləri də adi su suvaranımızdan tutmuş ən yüksək vəzifə daşıyanımıza qədər bizim Sabirabadlılar olmalıdır və hərə öz sahəsi üzrə. Mexanizatorun əgər diplomu olmasa və yaxud da digər sahələrdə çalışanların, traktor sürənlərin, tutaq ki, maşın idarə edənlərin peşə təhsili olmasa, onların ixtisası uyğunsuz olsa təbii ki, onlar heç vaxt o maşın mexanizmləri idarə edə bilməzlər. Yəni, inkişaf onu tələb eləyir ki, bizim hər bir sahədə çalışanlarımız öz ixtisasına uyğun çalışmalıdır. Və bugünkü tədbirin də bəhrəsini inşallah Sabirabadlılar qeyd elədiyim kimi yüksək səviyyədə görəcəklər və bəhrələnəcəklər. İndi aparıcı qardaş Cəllabadı misal çəkdi. Bizim üçün Cəllabad da, Səlyan da, Quba da, İsmaili də əzizdir. 10 rayonda iqtisadi rayonlar üzrə keçirilən belə bir festivalın Sabirabadda keçirilməyi bu Sabirabada olan hörmətdir, Sabirabada olan etibardır. Mən bunu belə qiymətləndirirəm və düşünmürəm ki, Sabirabadlılar o digər rayonlardan, yəni artıq 9-cu tədbir bizdə keçirilir bu peşələr festivalı 28-i oktyabrda başlayıb 18-i noyabrda inşallah Bakı şəhərində o bulvarda yekunlaşacaq. Və axırıncıdan əvvəlinci festivaldır.
Mən düşünürəm, gələcəkdə də inşallah bu əmək festivalları, peşələr festivalı keçiriləcək və bunun bəhrəsini görəcək. Bugün 14 sahə üzrə o üzdə olan məşhur öz sahələri olan mütəxəssislərin burada iştirakı bizə daha böyük bir arena yaradacaq ki, biz ondan daha səmərəli bəhrələnək. Hər birinizə uğurlar arzu edirəm. Peşə təhsilinə həməşə zamanında ulu öndər, bu gün də cənab prezident çox diqqət yetirir. Peşə haqqında qanun bilirsiniz, peşə təhsili ilə bağlı xüsusi idarənin yaradılmasını bilirsiniz. Bu hamısı bu peşə ixtisaslarına olan hörmətdir, olan istəkdir. Hər birinizə uğurlar arzu edirəm. Yəqin ki, indi aparıcı söz verəcək. İcazə verin sözü Ülvi Abbasquliyevə mən verim və o da gəlsin öz sözlərini, öz fikrini sizinlə bölüşdürsün. Çox sağ olun, minnətdarım. Bəli, söz üçün Dövlət Olan Dövlət Məşğul Agentliyinin İdarə Heyətinin sədri müavini Ülvi Abbasquliyev. Hörmətli Sabirabad rayon İcra Hakimiyyətinin başçısı Siraq Əddin müəllim, hörmətli rəsmilər, əziz gənclər, əziz Sabirabad sakinləri, hamınızı bu möhtəşəm Peşələr Festivalı tədbirində salamlayırıq. Dövlət Məşğul Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Məşğulluq Agentliyi ölkədə məşğulluğun təmin olunması sayəsində fəaliyyəti həyata keçirir. Bu istiqamətdə Məşğulluq Agentliyi tərəfindən çoxsaylı aktiv məşğulluq tədbirləri nəzərdə tutulur. Bu tədbirlərdən biri də gənclərə peşə yönümü, peşə ixtisası sahəsində, peşə seçimi sahəsində məsləhətlərin verilməsi, kariyera planlaması istiqamətində marifləndirmə, məsləhətlərin verilməsindən ibarətdir. Məhz bugünkü bu festivalın keçirilməsində də əsas məqsəd məhz budur. Yəni gənclərə peşə yönümü, peşə seçimi sahəsində burada mövcud olan peşələr vasitəsilə birbaşa imkan yaratmaq, tanış olmaq imkanı yaratmaq, peşəkarlardan birbaşa cavablar almaq, mövcud əmək bazarında, mövcud peşələrə olan tələbat, peşələrin məzmunu ilə bağlı suallara cavab almaq imkanı vardır. Qeyd etmək istərdim ki, bizim artıq bununla ikinci ildir həyata keçirdiyimiz Peşələr Festivalı ötən ildən başlayaraq həyata keçirilir. Ötən il 10 rayon və şəhərdə həyata keçirilmişdir Peşələr Festivalı və orada gənclərə, yeniyetmələrə 10 peşə üzrə burada gördüyünüz şəkildə yəni tanış olmaq imkanı yaradılmışdır. Və ötən il keçirilən festivalda təxminən 27 mindən artıq iştirakçı olmuşdur. Bizim gənclərimiz iştirak etmişdir. Və ənənəni davam etdirərək bu ildə biz bu festivala start verdik və ilk tədbirimiz, festivalımız Quba rayonunda keçirildi. Eyni zamanda bu ildə biz 10 rayon və şəhərdə bu festivalın keçirilməsini nəzərdə tuturuq və bu il ötən ilə nisbətən peşələrin sayını artıraraq artıq 14 peşə üzrə biz stendlər quraşdıraraq gənclərə bu peşələrlə yaxından tanış olmaq imkanı yaradırıq. Ona görə də hər birinizdən xahişimiz və hər birinizə məsləhətimiz ondan ibarətdir ki, stendlərə yaxınlaşaraq canlı şəkildə peşələrlə bağlı peşəkarlardan, necə ki, festivalın devizi belədir ki, peşəni peşəkardan soruş, stendlərə yaxınlaşaraq hər bir peşə üzrə məlumat almağınızı, suallarınıza cavab tapmağınızı xahiş edirik, aktiv olmağınızı xahiş edirik. Belə ki, əmək bazarına diqqət yetirsək, əmək bazarı çox dinamik şəkildə inkişaf edir və ötən dövrə nəzər salsaq görərək ki, ötən dövrdə mövcud olmuş bir sıra peşələr bugün artıq öz əhəmiyyətini itirməkdədir və bazara beləliklə yeni əmək bazarının tələblərinə uyğun olaraq yeni müasir peşələr daxil olmaqdadır. Bu da elm və texnologiyanın müasir inkişafı ilə bağlı bir məsələdir. Ona görə də burada sizin şansınız ondan ibarətdir ki, məhz bugün bu meydanda mövcud olan peşələrlə tanış olaraq ola bilsin ki, məhz gələcəyinizi, öz taleyinizi, kariyeranızı
həll edə biləcək qərarınızı məhz bu gün burada verə bilərsiniz ki, mən bu peşəni gördüm, sevdim və bu mənim gələcək üzə mənim peşəm olmasını arzulayıram. Hər birinizə uğurlar arzu edirəm və ümid edirəm ki, bu festival sizin üçün gələcəkdə də yadda qalan olacaq və öz gələcəkdə sahib olduğunuz peşədə olarkən siz bu günü də məmnunluqla xatırlayacaqsınız. Hamınıza uğurlar arzu edirəm, təşəkkür edirəm. Təşəkkür edirik Ülvi bəy. Və qeyd olunduğu kimi əziz dostlar 14 peşə təklif olunur sizlərə və 14 peşənin peşəkarı çadırlarda istənilən sualınızı cavablandırmağa hazırdırlar. Həmin peşəkarlar bir qədər sonra səhnəyə də çıxacaq. Maraqlı bir məlumatı bildirim ki, Naxçıvanda çox fəal olan gənclərdən biri bizim peşələrdən biri Bakı IT Akademiyasından 6 aylıq pulsuz təhsil əldə etdi. Səhv etmirəmsə elektronik avadanlıqların təmiri üzrə 6 aylıq pulsuz təhsil Bakıdan. Və indi festivaldan sonra o gələcək. Yəni, əsas fəallar dostlar, qeyd olunan peşələr, robotinika, grafik dizayn, geyim üzrə dizayn, UX, UI dizayn, proqram tərtibatçılığı, barista, bərbər, fotoqraf, helpdesk, kiber, mühafizə, aşpaz, mobil təmir ustası, elektronik əşyalar, təmir mühəndisliyi, data analitika. Əziz Sabirabad, hazırsınızsa biz başlayaq. Elə isə bir qədər musiqi ilə başlayırıq səhnəyə dəvət edirik. Cool bəndi, alqışlarınızla musiqiyə qulaq asaq, imkan varsa, musiqini bəyəniksə rəqs edək, əl çalaq və Cool Band dəvət olunur mərkəzə.